44 günlük müharibədə Ermənistan tərəfə bir neçə dəfə şans verildi. Müharibənin artıq 30-cu günündə humanitar atəşkəs növbəti 3-cü dəfə qüvvəyə minir və Azərbaycan ordusu mövqelərdə ciddi irəliləyiş əldə edərək Laçın dəhlizinə yaxınlaşırlar. Digər yadda qalan məqamlara birlikdə nəzər salaq. 26 oktyabr, saat 8:00. Humanitar atəşkəs 3-cü dəfə qüvvəyə minir. Ermənistan tərəfinə son şans verilir. Trump bəyan edir ki, Ermənistan və Azərbaycan atəşkəsə əməl edir. Ovanisyan öz dili ilə etiraf edir ki, Azərbaycan ordusu artıq qapının kandarındadır. Qəhrəman döyüşçülərimiz Laçın dəhlizinə yaxınlaşıb. Zəfərlərimizi dünyanın dörd bir yanından izləyirlər. Tehranda yaşayan həmvətənimizdən bizə mesaj var. Azərbaycan düşmənləri bilsinlər ki, biz bir qarış topraqlarımızı vermərik. Qərəbağ bizim atababa topraqlarımızdır. O da bizi atababadan yadıcay qalıbdır. O da bizim əcdadlarımızın topraqlarıdır. İrəvandır, Xankəndidir, Qərəbağdır. O da bizim hamısı bizim Azərbaycan topraqlarıdır. Tək Paşinyan yox, ailə üzvlərinə də nəsəl olub. Nikolun arvadı Anna Kopyan öz aləmində dişi aslanlıq etməyə çalışır. Amma bir tərəfdən unudur ki, ermənilərin qanında aslan DNT-si yoxdur. Güya çox yubanmadan 13 qadından ibarət bir dəstə yaradacaq, məşq edəcək, sərhədləri qoruyacaq və s. və ilaxır. Bəli, gülməli səslənir. Qubadlının işğaldan azad olunması ilə bağlı aldığımız xoş xəbərdən sonra Ali Baş Komandan xalqa müraciətini gecikdirmir. Padar, əfəndilər, Yusif Bəyli, Çay Tumas, Xanlıq, Sarı Yataq, Molla Bürhan və Qubadlı şəhəri.